Burada yaralandı, qan itirdiyinə qədər apardıq ora. Dayımın da maşını da oradaydı. Sumqayıtda gezinə qaynını qətlə yetirib. Dəhşətli hadisə şəhərin 18-ci mikrorayon ərazisində qeydə alınıb. 48 yaşlı Ceyhun Rzayev qaynı Nicat Salahova bir neçə bıçaq zərbəsi endirib. O hadisəni törətdikdən sonra həyatına son vermək məqsədi ilə sirkə turşusu seçib. Qeyd eləyək ki, Ceyhun Rzayev martın 1-də həyat yoldaşı ilə boşandıqdan sonra bu hadisəni törədib. Gəldi məhkəmədən qayıtdıq, atam bəs dayımı söhbətə çağırdı ki, bəs söhbət eləyək. Gələndə elə burada şübhəli durmuşdu da, anam da yanımızdaydı, bacım mən anam idi. Bəs dedi, sən elə bir cibində nəsə var da, açdı cibini görsətdi, cibində heç nə yox idi. Heç nə, səsim biraz qaldırdı, bəs dayım da dedi ki, biraz yavaş danışdı, aslında buradan da insanlar gəlib gedir. Elə bu da söhbəti ümumiyyətlə qutardıq, gedənə yaxın, dayım buradan dönəndə, bu da bıçağı da bilmirəm, haradan çıxartdısa götürdü, vurdu. Bıçaqlanan Nicat Salahov xəstəxanaya çatdırılsa da, onun həyatını xilas etmək mümkün olmayıb. Həmçinin cinayəti törətməkdə şübhəli bilinən Ceyhun Rzayev də müalicə olunduğu kliniki tibbi mərkəzin toksikologiya şöbəsində ölüb. Faktla bağlı araşdırmalar davam etdirilir.